əndə dilən razlaşmaya baxmayaraq düşmən tərəf atəşkəs rejimini pozaraq Azərbaycan-Ermənistan dövlət sərhədində növbəti dəfə təxribat törədib. Bu barədə Müdafiə Nazirliyinin saytında yerləşdirilən məlumatda bildirilib, qeyd olunub ki, Azərbaycan Silahlı Qüvvələrinin Naxtəvan Muxtar Respublikası ilə Şahbuz rayonu ərazisində yerləşən mövqeləri mayın 12-də saat 10.30-dan Ermənistanın Yeghnazor rayonu ərazisindəki mövqelərdən atəşə tutulub. Düşmən tərəfinin təxribatı nəticəsində bir nəfər hərbi qulluqcumuz Askər Quluzadə Yusuf Eldar oğlu yüngül yaralanıb. Hərbi qulluqcumuza lazimi tibbi yardım göstərilib, həyatı təhlükəsi yoxdur. Əlahiddə İumumqoşun ordusunun həmin istiqamətlərdə yerləşən bölmələrinin dəqiq cavab atəşi ilə düşmən susdurulub. Bildirilir ki, düşmən təxribatlarının nəticəsi olaraq baş verənlərə görə bütün məsuliyyət Ermənistanın kriminal hərbi siyasət rejiminin üzərinə